dövlətin təhlükəsizlik orqanı, yaxud kəşfiyyat orqanı qalib gəlirsə ki, və öz vəzifəsini layiqincə yerinə yetirir ki, o vaxt ki, o orqanda peşəkar əhval-ruhiyyə olsun, peşəkar kadr olsun və peşəkar iş üslubu olsun. Xidmət dağ tək pucalır bu vəfasa dal gət görməz döyüş qəhrəmanları sirlə dolubu hər ömür anları siz varsınız deyə Biz müstəqil Azərbaycan dövləti yaradırıq və bunu belə yaratmalıyıq ki, bu daimi yaşasın. Bunu heç bir qüvvə, heç vaxt, heç bir yana əyə bilməsin. Bunun üçün də hər kəs bu müstəqilliyi qorumaq üçün sadiq olmalıdır.